Deyərsən. ChatGPT bunu sənə bu formada verə bilmir. Tam geniş izahını. Deməli, rekursiyanı danışdıq, öz-özünü çağıran funksiya, return də özünü çağırır. Generator nədir? Generator ümumiyyətlə proqramlaşdırmada vacibdir, nəinki Pythonda. Pythonda mən çox rastıma gəlib ki, məsələn, deyir ki, Python 1 ilə vakansiyada yazıblar xarici şirkətdir, Azərbaycan şirkətidir. Generator, yəni funksiyalar, generatorlar yazılır, birbaşa yazılır ki, bu lazımdır, bu biliyi olmalıdır insanda ki, bizdən işləyə bilsin. Bu dərəcə vacib mövzudur. Mən sizə əvvəl demişdim ki, ümumiyyətlə çətin olan mövzuları qəsdən yazırlar ki, bilirlər ki, asan mövzular onsuz da hamı bilir. Amma çətinləri heç kim ürək eləmir deyə. Yəni rekursiyadır, generatordur bunlar. Funksiyanın bir əvvəlli formasını öyrənirlər, sadə versiyasını. Bunu hamı öyrənir. Topla, nə bilim, vur, kvadra yüksəlt. Bunlar asandır. Amma gəlirlər rekursiya, generator öyrənmirlər. Bu da əsas biliklərdir. Əsas real layihələrdə çox lazım olan bacarıqlardır. Bunu da eləyə bilmirsənsə, deməli sən şirkət üçün yararsızsan. Bax, böyük məlumatlarla işləyərkən, yəni belə deyək, biri var, məsələn, bir listim var. Listin içərisindən yığıb mən hər şeyi saxlaya bilirəm. İstəyəndə də oradan götürürəm. Bir də var ki, biz bununla bağlı bir hansısa məsələ, hansısa bir mövzuda toxunmuşduq ona ki, lazım olduqca bizə verirdi. Yəni list deyil. Məsələn, range-də deyəsən danışmışdıq ki, tutaq ki, 1-dən 10-a qədər deyirsən, o sənə 1-dən 10-a qədər list kimi yox, sən istədikcə, yəni for ondan tələb elədikcə o sənə onu verir və heç yerdə saxlamır. Ona görə də yaddaşda yer tutmur. Ona görə də proqramı sürətləndirir. Python kimi proqram. Niyə görə Pythonda vacib mövzudur? Məntiqlə də. Python sürət baxımından biraz həssas olan, məsələn, C++-dan biraz geri qalan proqramlaşdırma dili olduğuna görə bunun həssas yeridir. Bunun sürətinə az təsir eləyən, yəni sürətləndirmə əslində bilirsən nədir? Onsuz da sən kod yazırsa Pythonda orada sürət zəifləyir. Amma sən elə bir kod yaza bilərsən ki, ora yaddaşda az yer tutsun və daha tez bitirsin işi, daha tez oxusun kodu. Bu əslində sürətləndirmir, yəni prosesi sürətləndirir. Kodun oxunalılığını falan sürətləndirmir. Proses məsələn bir var 5 dəqiqə olardı, bir də var 3 dəqiqə oldu. Deməli 2 dəqiqə sənə belə deyim, irəli atacaq. Ona görə də çünki niyə yaddaşda yer tutmur? Yaddaşa qənaət edir generator. Generator dəyəri bir-bir qaytarır. Lazım olduqca verir. Bütün nəticəni əvvəldə sənə vermir. Lazım olduqca. Yəni sən ona müraciət elədikcə verir. Normalda məsələn funksiyadır. Bunun bir dənə return-ı var. Düzdür? Generatorda bax bu elementləri mən deyirəm ki, hər dəfə funksiyanı çağırdıqca mənə verir. Yield-dən istifadə olunur bu arada orada. Vizual açsın. Yəni məntiqi çox sadədir. Əsas əvvəlində başa düşsəz, qalan asan. Deməli, elə təsəvvür ki, bu return-dur da. Sadəcə bunun içində 3 dənə return qoymuşuq. Və biz bu funksiyanın adını çağıranda gəlib düşəcək onun çıxışına düşəcək. Çıxışına düşəcək, amma bir dənə belə məsələ var da. Mən yazıram A bərabərdir. Dəyişənə mənimsədirəm. Bunu çağırdım. Print A dedim. Düzdür? Yəni print edir. Və burada işlədirəm. Sonra da A-nın içində nə düşür baxmaq istəyirəm. Baxaq görək. Generator test. Evet. Harada da problem. Üstünə bu verməlidir axı. Mən bəlkə tam yükləməmişəm, ona görə vermədi. Yanımda baxaq.
Eyni şeydir də. Burada mən bunu yazmışam da. Nə fərqi var? Bu yığlar çox olsa da, ola bilsin döngüsüz biz problem yaşadıq da. Döngü ona müraciət eləməlidir, hər dəfə verməlidir. Next-dən istifadə etmək lazımdır burada. Gəlin bir dənə onu istifadə edeyim. Bir dənə dəyişənə mənimsədək, sonra next-dən istifadə edəyək. Dəyişənə mənimsətmişik. Yəni burada next yazaq. İndi başa salacağam. Bax, verdi nəyi? 1-i. Hər dəfə 1-i verir. Çünki bu baxır ki, bax burada onsuz da dəyişənə mənimsətmişik, o heç. Burada bax, gəlir ki, baxır ki, mən bunu bir dəfə işə salmışam. Düzdür? A-ya nə düşür? Bunun return-ı, yəni yield düşür də. Mən next demişəm. Yəni next nədir? Növbəti. Növbəti demişəm və çağırmışam və bu funksiyanın birincisini qaytarır. Mən bunu gəlsəm aşağıda bir dənə də aşağılarda hardasa işlədək. Bax, fikir verin, artıq ikinci dəfə işlədəndə elə bil düyməsinin birinci dəfə burada basılır. Biz də demişik ki, düymə birinci dəfə basanda bunu verir. İkinci dəfə basanda bunu verir, üçüncü dəfə basanda bunu verir. İndi üçüncü dəfədə. Təbii ki, burada eyni sətri hər dəfə run eləməkdən söhbət getmir. Üç dəfə bax ayrı-ayrı yerdə yazılıb. Birinci, ikinci və üçüncü. Nə verdi bizə? Bu da üçüncünü verdi. Hər dəfə başqa bir şey. Eyni kod yazıram. Hər dəfə başqa bir dəyər verir. Birinci dəfə mənə 1 lazım idi. İkinci dəfə 2, üçüncü dəfə 3 lazım idi. Gəlsəm yenə işlətsəm. Bax, deyir ki, bitdi. Sənə verdiyin dəyərlər var burada. Yəni sən bura istədiyin bir şey yaza bilərsən. List yaz, string yaz, nə istəsən yaza bilərsən. Yəni return kimi işləyir. Heç bir fərqi yoxdur. Bu biraz qabağa qaçdıq. Bax, burada bu hissədə sadəcə yazılış qaydasına baxmaq üçün ona görə biz qarışdırdıq. Burada yazılış qaydasına baxdıq ki, belə. Return ilə yieldin fərqi nədir? Return funksiyanı bitirir. Məsələn, return 5 yazmışıqsa da bunu görmür. Bu 5-i verir, funksiya işi bitdi. Sən bunu istəyirsən 50 dəfə alt-alta təzədən bu funksiyanı işlət. Bu yenə də bax, bunu ver, 5-i verəcək, tabi getdi. Düzdür? Amma sən yielddən yazıbsansa, yield sənə generatoru verir və generatoru sən belə funksiya adı ilə çağırmaq yox, next-dən istifadə edərək hər dəfə növbəti dəyəri alırsan. Ümumiyyətlə, next bu tipli datalarda çox istifadə olunur. Hər dəfə növbəti dəyəri almaq üçün və yaxud da döngüdən istifadə edirsən. Döngü sənə avtomatik olaraq özü verir. Hər dəfə özü verir ki, hə. Çünki döngü hər dəfə müraciət edir axı funksiyaya, return. Ona görə bu o formada olacaq. Bax, burada biz görsən yenə eyni şeydir. Bir dəfə demişik 1, 2, 3 qaytar və nə etmişik? Bax, funksiyanı çağırmışıq. X, yəni X-a düşsün də hər dəfə. Düzdür? Burada next yoxdur. Burada next yoxdur, amma biz hamısını çap eləmək istəyiriksə, adi döngüdən istifadə edəcəyik burada. Belə eləyək. Gen yox, test yazaq bura. Test. Buna ehtiyac var, yoxdur. Buna ehtiyac yoxdur. Bax, indi yenə çıxdı. Next yoxdur, amma işlədi. Niyə işlədi? Çünki for deyir ki, mənə sadalana bilən bir data ver. Fərqi yoxdur, bu list ola bilər, string ola bilər. Hər dəfə nə edir? Bura həmin bir elementi düşürdü. Bu da bizə generator verdiyinə görə, necə ki, mən bura range yazırdım. Məsələn, range yazırsan, desən 1-dən 10-a qədər. Düzdür? Bu da bunun içərisində nə dayanıb? Yaddaşda saxlanmır bu arada. Belə dayanıb. 1, 2, 3. Çünki niyə? Bu funksiyanın 3 dənə return-ı var. Bunun, yəni return deyəndə yield generatoru olduğuna görə. Bunun içində belə bir şey var, amma bu heç yerdə saxlanmayıb. Havadadır. Sadəcə biz ona müraciət edəcəyik, götürür, oradan atır bizə. List kimi, tuple kimi götürüb saxlamayıb RAM-da ki, oradan götürüb verib. Aydın, biz 3 dənə bunun yildi var. Və bu da nə edir? Bura gəlib düşür, elə bu düşür, amma bu düşmür. Çünki bu həqiqətən bu düşsə, bu tuple'dır və yaddaşda yer tutur. Biz təsəvvür edirik ki, belə bir şey var.
Bunun bax belə təsəvvürdə var bu. RAM-da yoxdur. Ona görə funksiya hər dəfə işləyəndə o elə bil həmin o təsəvvürdən gedir, götürür birincini, atır bura, çıxartdı burada. Sonra ikincini çıxartdı burada. Sonra üçüncünü və ondan sonra bitdisə for işini bitirir, qaldı get. Yəni normalda mən bunun tək birini sıra ilə əldə etmək istəyirəmsə, onda nədən istifadə edəcəm? Next-dən. Yəni döngüsüz mən istəyirəm ki, yieldləri sıra ilə götürüm. Onda yieldlər içərisində yazılıb belə bu formada. Mən bilirəm ki, bunun 3 dənə yəni çıxışı var. Onu dəyişənə mənimsədirəm. Next adətən belə istifadə olunur. Gördünüz də onu. Bax, hər dəfə də print eləyib. Yəni fərqi yoxdur, print eləmə. Print biz nəticəni görmək üçündür. Sən hər dəfə next içərisində də dəyişən adı, yəni bu c nədir göstərir. Generator funksiyasıdır da. Bax, funksiya nə istifadə etmişəm? Yield, adı nədir? C. Düzdür, yəni generator funksiyası. Və onu mən dəyişən. Biz bu nə deməkdir bu? Yəni bu özü də bu funksiya oldu. Mən bunun mötərisinə qoysam hardasa, aşağıda belə yazsam, C, biz bunu keçəndə danışmışdıq. Deməli funksiyanın düyməsini bastım deməkdir. Hə, həmin o dəyişən adı var ki, funksiya adını çevirdik. Onu yazırıq next-in içərisində və bu formada yazılmalı. Next içərisində, mötərizə içərisində o dəyişənin adı. Biz niyə öyle print-ə yazırıq ki, bura könlün o tapşırıq elədiyim hissələrdə vardı. Printin içərisində yazıb ki, return bura düşsün. Sırazla onu ekranda görün. Məsələn, bu adi burada olsa biz onu görməyəcəyik. Çünki burada print yoxdur. Hardasa printə denk gəlməlisən ki, sən onu görəsən. Print ucu burada. Deməli, bir dəfə bunu çalışdıranda gedir, baxır generator funksiyasına. Deyir ki, bunun birinci çıxışı nədir? Budur. Buranın nəticəsi verəcək bunu. A, string A. Sonra aşağıda bir dənə də çağırırsan. Deyir ki, mən bunu vermişdim. Ucu ağıllı proqram baxır. Deyir ki, mən bunu vermişdim. Növbəti budur. Next. Görürsən növbəti. Burada bunun nəticəsi gəlib düşəcək bu return çıxışı. Yəni bu printlər sadəcə görmək üçündür. Hər dəfə deyirəm. Hər dəfə bu görmək üçündür. Yəni sən əslində funksiyanı necə işlətməsən? Next mötərizədə həmin o dəyişənin adı. Bu yəni düyməni basmaq. Hansı düymə? Bu düyməni basmaq. Sən hər dəfə düymə basanda birincidə bunu verir, ikincidə bunu verir, üçüncüdə bunu verir, dördüncü dəfə basanda artıq yoxdur deyə sənə xəta verir. Deyir ki, bunu 3 dəfə işlədə bilərsən. Şu, talı getdi. Özü gözlə, next-lə 3 dəfə işlədə bilərsən. Çünki sıra ilə verir və qutardığını gördükdə artıq görür ki, bitdi. Ondan sonra bunun növbəti dəyəri yox. Next növbəti dəyər vermək demək. Bax, generator ümumiyyətlə necə işləyir? Düzdür, bunun adı generator. Print bax burada var və bunun yieldi var. Düzdür, mən bunun funksiyanı işlətsəm nə olacaq? Yəni müqayisə edək. Print görəcək ekranda və bunu alacaq. Nə ilə? Next-lə. Yəni bu maraqlı koddur. Buna işlərək baxaq. Tıram bura. Deməli, bunun printi varsa, artıq mənim ehtiyacım yoxdur da. Düzdür, bu yieldi əldə eləmək üçün mən nəsə mənimsətməliyəm. Yəni, mənimsədək də A-ya mənimsədək. A və yaxud da C-yə mənimsədək. Generatorun baş hərfi də bu C. C bərabərdir. Gen. Düzdür. Bunun nəyi düşsün bunun içərisinə? Mən istəyirəm. Bax, bu keçən dəfə bunu danışmışdım. Mən istəsəm return-ü düşsün, yəni yield düşsün, fərqi yoxdur. Onda mötərizəni qoyurdum. Amma istəsəm ki, yox, elə bu funksiya, C funksiyası, gen funksiyası ilə eyni kodlara malik olsun, eyni proses eləsin. Onda bu mötərizəni yığışdırıram. Yəni, burada lazımdır. Burada görüm harada qaldı. Deməli, baxaq şöyle harada qaldıq. Burada
mötərizə lazımdır ki, mən funksiyanın düyməsinə basım və return-ü gəlsin düşsün. Ona görə də mən burada mötərizəni qoyuram belə bu formada. İndi mən bilmək istəyirəm ki, bu funksiya işlədi. Düzdür? Bu funksiya işlədi və bunun return-ü gəlib düşəcək. Yəni yield-ı gəlib düşəcək bunun içərisinə. Onda nədən istifadə edəcəm? Print yox, elə next-in özündən. Next mötərizədə nə? G. Və bunun bir də işlətmə ehtiyacı yoxdur. Onsuz da bunun içərisində biz bilirik ki, return var, yəni yield var. Bizə nə verdi? Başladı. Düzdür? Bunu mən görə bilmədim. Print'i gördüm. Fikir verin, print'i gördüm. Bunu görə bilmədim. Gəlib aşağıda bir də işlədəcəm bunu. Və davam edir. Bəs niyə məsələn birinci dəfə bunu işlədəndə biz bunu görməmişdik? Sizcə? Çünki yuxarıdan başlayırdı. Elə bil ilk yerdən onu ilkdir. Yəni bura qədər işləyir elə birinci dəfə. Sonra ikinci dəfə də bura işləyir. Çünki buranı artıq işi bitirmişdi birinci dəfə. Elə bil funksiyanın içini hissə-hissə işlədirik də. Birinci dəfə düyməni basanda birinci yildə qədər işlədi. İkinci dəfə düyməni basanda ikinci yildə qədər işlədi. Aydındır. Bəs biz nətər eləyək ki, bu yildləri də görək? Görün, o nətər fikirləşəcəksiniz? Nə fikirləşirsiniz? Onda next-i printin üçün almaq lazımdır. Printin içərisinə alıram ki, bura funksiyanın işləyişindən nəticə gəlir. Ya bunu mən dəyişənə mənimsədib printin içərisinə qoyuram, ya da birbaşa printin içərisində yazıram ki, bunun adını qoyuram könül üsulu. Könül çox istifadə edirəm. Yəni deyirəm ki, bura onsuz da funksiyanın o işləyişindən, zavodundan o çıxan məhsul gələcəkdir onsuz. Bu başladı sözü printin yəni kodudur. Bu heç. Bununla işimiz yoxdur və bu hardadır? Gördünüz. Deməli printin içərisində mən bunu işlətdim. Həm bu işlədi. Bu kod işlədi. Həm də bunun nəticəsini bax onu mən əlimdə saxlamadım ha. Heç bir dəyişəni mənimsətməmişəm. O 10 gəlib düşəcək bura. Bunun çünki bu zavoddur da. Mexanikada işlədi və onun çıxışından nəsə çıxdı. O çıxan şey nədir? Bu 10. Bu düşdü bax bura. Həmin şeydə nə oldu? Print oldu. Print kodu 2 dəfə işlədi. Bir dənə bu print işlədi, bir dənə də buradakı print işlədi. Buranın içinə nə düşdü? Bunun çıxışında olan 10 yığıldı. Bunu da eyni şəkildə heç bunu belə silirəm. Bunu bir dənə də işlədim. Deməli, artıq bu printimdə işləyəcək və bunun da nəticəsini burada göstərmiş olacaq. Bundan maraqlı bir şey. Sadəcə bu yazılışı bir dənə yadda saxlayın ki, next istifadə edəcəmsə, bir dənə başqa bir ad yazıram və bu funksiyanı çağırıram. Yəni düyməsini basmaq üçün. Bunun içərisinə nə düşsün? Return-ün nəticəsi düşsün də bu formada. Yəni biraz əzbərçilik də lazımdır. Yazdıqca əl öyrəşir. Bax burada 2 dəfə çağırılıb. Bax görsən yenə eyni şey. Başladı, davam edir. Bir də o 20. Dayandığı yeri yadda saxlayır. Bax bunun üstünlüyü odur. Sən birinci dəfə işlədəndə bura qədər. Hara işləmişdi? Birinci dəfə işlədəndə, birinci dəfə next-də buranı işlətmişdi. Sən bundan 1000 sətr sonra 1000 sətr kod yazıbsan. Gəldən aşağılarda bir dənə də bu funksiyanı çağıranda bu yadda saxlayır ki, bu funksiya bir dəfə işə düşüb, bu kodlar işləyib. İndi növbəti isə növbəti yildə qədər olmalıdır. Bura işləməlidir. Bunun vaxt üstün tərəfindən biri odur. Dayandığı yeri yadda saxlamaq. İterator sözündən biz tanışıq. Ümumiyyətlə, range keçəndə də bundan danışmışdıq. İterator da bu formada, ancaq bax, əslində generator iteratora bərabər bir şeydir. Bir şeyin biz burada nəyi yoxlamışıq? Ümumiyyətlə, true verir. Bunun nəticəsi truedur. Biz burada nəyi yoxlamışıq?
demişik ki, bax bu C-nin iteratoru ilə bu C-nin özü müqayisə eləmişik. Elə bil bizi nəyə oxşayır bu? Yəni, belə alın, bax belə. Məsələn, deyirsən ki, nə olsun? Belə bir şey yoxlayırıq da, 10 ya da belə yazıq. Int 10 bərabərdir 10-a. Yəni bir şeyin integerə çevrilmişi ilə, integer halı ilə özü həqiqi o 10. Elə həqiqətən də bu integer, yəni integerə biz bunu çevirməyə ehtiyac var yoxsa yox? Biz bunu yoxlamaq istəyirik də. Bu həqiqətən də integerdir yoxsa yox? Burada da həmin məsələdir. Deyir ki, nəticən, yəni Python burada true verir. Bir şeyin iterasiya çevrilmişi ilə, yəni bunu iterasiya çevirirsən və onu özü ilə müqayisə edirsən, deyir ki, bunlar ikisi də eyni şeydir. Nəticə truedur. Deməli, bu özü də iterasiyaymış. Necə ki, burada bax, fikrin eyni müqayisədir. Necə ki, bu integer imiş ki, bunun integerə çevrilmişi ilə nəticəni bizə true verir. Bura true düşür. Burada da həqiqətən də true düşür. Deməli, sübut olunur ki, generator iteratorun növüdür, bu heç. Amma buradan biz sübut edə bilirik ki, bu elə özü onsuz da iteratordur. Bu gələcək mövzularda ümumiyyətlə buna çox toxunacağıq. Hələ ki, belə yadda saxlayın ki, generator iteratora bərabərdir. İterator bir növüdür. İteratorun bir növüdür, aydındır. Böyük üstünlüyü nədir? Bax, list. Burada fikir versəz, mötərizə ilə yazılıb. Başqa hər şeyində, bax, bununla bunun müqayisəsinə baxın. Hər şey eynidir. Bir dənə fərq var. Bunda kvadrat mötərizədir, yəni list yaranacaq. Burada isə generator yaranacaq. Tuple yox ha. Buna görüb çaşmayın. Bu cür formada, yəni for var, içində range var və x var. X-in içərisinə düşəcək nələr? Range 1 milyon necədirsə də 0-dan 1 milyona qədər. Hamısı gəlib nəyə düşəcək? Bunun içərisinə. İndi elə təsəvvür ki, bax, belə bir datadır, bax. 0, 1, 2, 3, 4, belə 1 milyona qədər. Gör, nə qədər böyük bir datadır. Düzdür, lap böyük də ola bilər də. List onun hamısını, əgər belə olsa, list kimi saxlanacaq və böyük bir həcmdə, böyük 1 milyona qədər rəqəmlər təsəvvürün bir listin içərisində. Və bu neyinir? Yaddaşda yer tutur da, RAM-da yer tutur. Amma generator kimi yaradanda bu yer tutmur. Elə bil müraciət elədikcə sənə, məsələn, deyirsən ki, next götürüb 1-i verir, next 2-ni verir, next 3. Yəni bu formada verdiyinə görə, biz müraciət elədikcə ona bizə verdiyinə görə o RAM-da az yer tutur və sürətli işləyir. Böyük datalar üçün bax fikir verirsiniz, bunu sən kiçik listlərdə list okey, əla, superdir. Amma list böyüdür, onu generator formasında, iterator formasında işlətmək daha məqsədə uyğundur ki, lazım olduqca sənə lazım olan şeyi versin. Amma yenə burada eyni şeydir. List və generatorun fərqləridir. Nədən istifadə eləmişik? Bir listin kvadratı yüksəltsən, özünə vurur, hər bir elementi kvadratı yüksəldir və s. və yaxud da burada 5-ə qədər, 5-i götürüb kvadrata vuracaq. Burada yenə üstünlük nədir? For biz əldə edə bilərik də. Yenə burada eyni formadır. Bir dənə mötərizə fərqi var. List, burada da əyri mötərizə. Generator bu formada istifadə olunur. Baxın, siz gələn dərsədə bundan, bu kodlardan istifadə. Onsuz da burada sonsuz döngü yoxdur. Yəni, rahatlıqla bu kodları qurcalaya bilərsiniz. Qurcalayın, araşdırın, yazın, pozun. Mənimsəməyə çalışın. Bir də sonsuz generator deyirsiniz. Burada while olmalıdır ki, sonsuz generator olsun. Deməli, bax, biz dedik ki, bunu da deyək, çox da belə şey eləməyək, yüklənmə olmasın. Deməli, məsələ nədir? Biz dedik ki, əvvələ bax qayıdaq, səbirli olun. Biz dedik ki, bunun 3 dənə yıldı var, düzdürmü?
Belə danışdıq da. Mən bunu 3 dəfə çağıra bilərəm. Funksiyanın ömrü 3 dəfədir. Yəni 3 dəfə elə bir sizə bir dənə mexanika veriblər, bir zavod veriblər. Deyirlər ki, onu 3 dəfə düyməsini vura bilərsən, vəsə. 4-cü dəfə vursan problemdir, xəta, partlayacaq o aparat. Düzdür? İşləməyəcək də, şüm koranacaq. Mən istəyirəm ki, yox, elə olmasın. Ömür bu. Mən nə vaxt istəsəm onu basım da. 5 il sonra, 10 il sonra gəlim yenə düyməsini basım. Onu nətər eləyək? Orada ki, bizə lazım olacaq döngü. Onu da hansı formada deyirsən? Sonsuz, bax, mən istəyirəm ki, bu funksiya sonsuz olsun. 3 dəfə ilə limitlenməsin də 3 dəfə, 3 dənə yıldı var, 5 dənə yıldı var. Belə olmasın. Sonsuz olsun. Onda mən while true yazıram ki, bu sonsuz olacaq. Və bura yield n yazıram. Yəni return edəsin n-i, düzdür? N-i bir dənə artırır. İndi burada məsələ nədir? Siz deyə bilərsiniz ki, müəllim, bax, buradakı kod bizə keçibsiz ki, neynəsin? Sonsuz işləsin. Düzdürmü? Amma bir dənə sizə belə bir şey deyim də, sonsuz işləsin. Biz dedik, yield nəyə bərabərdir? Yield əslində nədir? Kim deyər? Yield nəylə əmoğludur? Qardaşdır, nəsə. Hansı sözlə? Hə, elm. Yaddan çıxdı. Return'la. Return'la eyni şeydir. Sadəcə bu generatorlarda istifadə olunur. Çıxışdır da, yəni şeyin funksiyanın çıxışı. Yəni biz demişdik ki, funksiya dərsinin ilk dərsdən demişdik ki, return-ı gördüsə funksiya işini dayandırır. Deməli baxın, n bərabər 1. Gəldi bura. Bura sonsuz döngüdür. Amma bu 1-i return verir, işini dayandırır. Düzdür? Çünki return da bu işi görür dayandırır. İkinci dəfə çağırıram mən funksiyanı. Və yadda saxlayır axı, bura qədər mən işləmişəm. Düzdürmü? Yadda saxlayır ki, funksiyanı mən yildə qədər mən bu işə əlləmişəm. Növbəti dəfə işləməliyəm. Gəlib nə edir? N-i 1 artırır. Bu səfər təzədən burayla işləmir. Bu dəfə bu hissə ilə işləyir. Ancaq bu burayla işləyir. Yəni biz hər dəfə çağıranda burada bir artırır, dayanır. Yildi görür, dayanır. Bu elə bir ki, siz nəyə oxşuyur? Bu elə bir ki, açarı qapıya keçirdəndə o açarı tutan hissələr var, belə dəmirlər var. Çıxardanda çıxarda bilmirsən. Keçirdirsən, o açarı fırlatmalısan ki, çıxardasan. Yoxsa ilişir qalır o açar orada. Həmin məsələdir. Bu elə bir ki, fail elə bir açardır. Ora keçir və qoymur da sonsuz dönməyə. Hər dəfə fırlamağa qoymur. Biz funksiyanın adını çəkəndə bir dəfə fırlanır. Bax, bu döngü biz hər dəfə funksiyanın adını çəkəndə bir dəfə fırlanır. Bu bir sadəcə girişdə verir, bu heç. Amma bu hissə hər dəfə funksiyanın adını çəkəndə işləyəcək. Bunu bilirik onsuz da. Bir dənə bunu işlədək baxaq. Bir dənə bunu işlədək baxaq. Bir saniyə. Hə. İstifadə sözünü silirəm buradan. Deməli, baxın, C-yə mənimsətmişik bunun yieldını da, düzdürmü? Yieldını mənimsətmişik və next-lə nəyi tutmaq istəyirik? Return-lə gələni, yəni bura düşəni. Düzdür? 3 dəfə işlətmişik. Və bunları silirəm. Baxaq, nə düşəcək? 1 düşdü. Niyə görə? M1-dir. Bu true-dur. Və çıxışa da 1 gəlir. Gəldi, düşdü nəyin içərisinə? Bunun içərisinə. Biz funksiyanı bir dəfə işlətmişik. İndi istəyirəm ki, bir dəfə də işlətdim. Baxın, ikinci dəfə 2 verdi. Çünki o açar elə bir tutmuşdur, sonsuz dönməyə qoymur da bunu. Təzədən neynədi? Təzədən bunu verdi. Təzədən artırdıq. Vali ilə bir dəfə də döndürdük. Hər dəfə elə bir çağıranda bu kod icra olunacaq. Yəni bu sonsuz, yəni mən artıq sonsuz sayda istifadə edə bilərəm kodumu. Yəni burada n yazmaya da bilərsən. Nə istsən yaz. Burada da nə istsən yaz. Yəni o
O demək deyil ancaq belə yazmalısan. N plus 1. Sadəcə burada yield olmalıdır. Çünki yield generator funksiyasıdır. Yəni o qoymayacaq sənin while. Normalda bax burada return yazsan, return. Bu təhlükəlidir. Çünki return avtomatik bura getdi işinə. Bura heç vaxt işləməyəcək. Bu sonsuz sayda dönəcək. Bu çünki generator funksiyası deyil. Amma yox, burada yield olsa, yield funksiyası nətər işləyir Pythonda? Hər dəfə sən funksiyanı çağırdıqca bir dəfə işləyir. Bir dəfə işləyir və yield'ı verirsən də da getdi. Düzdür? Bu şeyin içərisində, yəni while'in içərisində olsa da, while'in baxmayaraq ki, şərti true'dur. Yəni bu sonsuz dönməlidir. Burada da keçərlidir artıq. Yəni yield'ı gördü funksiya işi dayanır. Yəni return-lə təhlükəli ola bilər. Amma bizə lazımdır ki, bizim məqsədimiz nə idi? Bunun içərisində mən bu funksiyanı sonsuz sayda çağıra bilim. Bax. Yəni 3 dəfə, 5 dəfə olmasın, limit olmasın. Mən nə haçan istəsəm bu funksiyanı çağırım. Hər dəfə də əvvəlkindən bir artıq və yaxud da başqa bir proses baş versin. Nəsə onun nəticəsi. Bizim bax burada nəyəm ki, hər dəfə bu minimal nümunəsi budur da. Hər dəfə n-i bir artırmışıq. İndi başqa kodlar yaza bilərsən. Deyə bilərsən ki, hər dəfə çağıranda filan hadisə baş versin. Amma bunun bir limiti də olmasın da. Mən istəsəm bunu 200 dəfə mən bu funksiyanı çağıracam. Əvvəlkinə nisbətən filan hadisə baş verməlidir. Hər dəfə çağıranda əvvəlkinə nisbətən başqa bir hadisə baş verməlidir. Yenə bax next-dən istifadə olunub. Funksiyanın adını mənimsətmişik bunu. Next içərisində G və yield-dən istifadə olunub ki, generator olsun. Açar kimi elə bir keçir qoymur. While sonsuz dönməyə. Düzdür. Və ağıllı olduğuna görə, yəni harda dayandığını yadda saxladığına görə biz deyəndə ki, təzədən bir də yield çağıram, o bu səfər buradan işləyir. Bir də buranı işlətmir. Amma bir dənə məsələ olur ki, while için, çünki bax n-i 1 artırdıq. Təzədən bir də bura işləsən, məntiqlə n istəyir 200 olsun. Təzədən bura işləyəndə n 1-ə bərabər olacaq da. Yenə bu nədir? Təzədən n həmişə 1 qalır. Bura işləmir deməli. Ancaq bura işləyir. Birinci dəfə işlədəndə bura qədər işləyir. Bax belə. Belə yadda saxlayın. İkinci dəfədən etibarən hər dəfə bunlar hamısı işləyir. Həmişə bura işləyir. Çünki bax, maraqlı bir məsələdir. Kim deyər, niyə bu kod işləmir? İkinci dəfədən etibarən niyə görə bu kod işləmir? Ancaq birincide işləyir. Çox maraqlı məsələdir. Əgər dərsi kim tam başa düşübsə, bunun izahını deyəcək. Mən dərsini dayandırıram ya da dayandırmam. Bunun izahını deyin, sonra dayandırıram. İkinci sətr funksiya sadəcə birinci dəfə çağırılanda işləyir. Ondan sonra istəyirsən 1 milyon dəfə də çağır, heç vaxt işləməyəcək. Niyə? Biz axı çünki while-ın blokundadır da, yəni sonsuz döngəcək bu şey. Bəli, çünki orada şərt yoxlanmır. Tamamilə doğrudur. Biz dedik ki, yield generator funksiyaları harda qaldığını yadda saxlayır. Döngü də bir şeydir, elə bir qasırğadır. İnterpretator gəlir, bax bunu düzdür, n-i bizə verir, çıxır gedir. Burada verdi də bizə 1-i verdi, çıxdı getdi. Çünki n 1 idi. Amma biz təzədən funksiyanı çağıranda deyir ki, hə, biz yadımızda bayaq 2 yield'lar var idi. Yuxarıdakı yield-ə qədər olan hissə işləmişdi, indi aşağıdakı yield-ə qədər olan o print-lə işləyirdi. Bayaqları ona danışdıq. Elə buradadır. Hə, burada. Bax, fikir verdiniz, birinci dəfə çağıranda buranı iş vermişdi, buranı işlətmişdi. İkinci dəfə çağıranda buranı işlətmişdi. Deməli, burada da proses necə etdi? Bura qədər işləmişdi. Yadda saxlayır ki, hə, mən ora qədər işlətmişəm. İndi ardını işlədim. Buranı işlədir. Buradan sonra bu getməlidir, axı return-ə qədər bir də getməlidir. Burası while deyir ki, hara gelirsən? Bu çıxıb getmək istəyir bura. While deyir, hara gelirsən? Mənim şərtim hələ düz deyil. Səhv olmalı ki, sən çıxıb gedəsən. Təzədən bir də kodu saldı bura. Bu səfər 2 olaraq çıxartdı. Bir də çağırdıq. Harda yadda saxlamışdı? Burada axırda buradan qalmışdı. Buradan başlayır.
Yenə 1 artırır, çıxa bilmir. While buraxmır. While heç vaxt buraxmayacaq artıq onu. Çünki bu həmişə də truedur. Hə, bu limit qoya bilərik. Məsələn, yazaraq ki, nə qədər ki n kiçikdir 100-dən, deməli mən bu funksiyanın düyməsini bax burada 100 dəfə basa bilərəm. 100-ə bərabər olanda, yəni ondan sonra nə olacaq? While-in işi dərk eləyən ki, while-in işi bitdi, n təzədən 1-dən başlayacaq. 100-ə qədər artacaq, bax bura qədər. Bu while nə vaxt buraxacaq ki, interpretator nə vaxt buraxır ki, gedə bilərsən. N 100-ə bərabər olan, artıq bu şərt ödənməyəndə buraxdı. Və funksiya generator təzədən işləyəndə təzədən n-dən 1-dən başlayacaq. Bu kod oxunmağı bilsin nədir? Yəni n-in bütün irəliləməsini silir də. Elə bilirsən, n-i artırmışdın 50 dəfə, 100 dəfə nə qədərsə. O bura gəldi çatdı. Bu kodu gördü, dedi ki, n neçə idi? Mənə dəxli yoxdur. Artıq n 1-dir. Deməli mən artıq 100 dəfə işlədəndən sonra 100-ə bərabər olandan sonra təzədən bir də 1-dən başlayacaq. Amma bayaqki vəziyyətdə sonsuzluğa qədər artıracaqdır. Çünki heç vaxt döngüdən çıxmayacaq. Funksiyanı hər dəfə çağıranda döngüncüsü işləyəcək. Çox maraqlı koddur. Yəni bunu başa düşsəz, bu yığdı və sonsuz döngünü. Yəni sizə elə bir situasiya, bax bu situasiyadır da. Yəni elə situasiya ola bilər, sənə desin ki, 3 dənə nəticə var. Birincidə biri verilməlidir, ikinci dəfə çağıranda ikinci, üçüncü dəfə üçüncü. Ona baxdıq. Sənə deyir ki, sonsuz sayda olmalıdır. Sən funksiyaya haçan istədiyin düyməsini basırsan və işləyir. Və sənə hər dəfə fərqli bir məlumat verir. Onun şeyi budur. Formulu budur. While true yazırsan, yield-ə istədiyin, return-ə istədiyin şey ötürürsən, altında da ondan sonra çağıranda hansı proses baş verməsini istəyirsən, o kodları yazırsan. Bu şeydir, yəni bunun resepti. Həmin prosesi, bax, o vəziyyətlə rastlaşsaz, desələr ki, bu kod limit olmamalıdır, hər dəfə istəyəndə sənə növbəti dəfə filan şey eləyib gətirməlidir. Onun şeyi budur. While true. Normalda mən bunu heç vaxt məsləhət görmürəm. Görürsünüz, yəni bunun da bizə şeyi olarmış. Harada gəldi? Generator. Generatorda sonsuz generator istifadə edəndə bizə lazım olur. Parametrli generator bunlar biraz daha dərindir. Birinci bu hissəni başa düşək, yield-ı başa düşək. İçinə 5-10 dənə yield yazın, sonsuz döngü ilə yield yazın. Onları praktik edin. Onları başa düşəndən sonra bunları da başa düşəcəksiniz. Next-dən istifadə. Bax, burada mən sizə deyirəm əsaslar. Next-dən istifadə etmək, döngüdən istifadə etmək, döngü və yield. Onları başa düşmək, sonsuz döngü, sonsuz generator nədir? İteratora bərabər olmaq falan. Burada keçdiyimiz, yəni PDF-i oxuyub, videoya baxıb, praktik eləsəz, çox adamın əziyyət çəkdiyi generatorları siz artıq yüksək səviyyədə öyrənmiş olacaqsınız. Bax, biz generatorun onun bundan sonra çox az hissəsi qalıb. Yəni bir 70% artıq öyrənmiş olacaqsınız.